Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində satışa çıxmış yeni bir mənzil təqdim edirik. 6 mərtəbəli yeni tikili binadır. Olimp MTK-ya məxsus binalardır. 4-cü mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Orta təmirlidir. Hal-hazırda içində yaşayış var. Bir çox əşyalar qiymətə daxil evin içində qalır. Gördüyünüz qonaq otağıdır. Bu otaqdan balkona çıxışımızdır. Belə bir balkonumuz var, kombisi balkonda quraşdırılıb. Su, qaz, işıq daima var. Ümumi sahə 56 kvadratdır. Deməli, televizor çıxacaq. Qalan əşyalar bu otaqda qalır. Hər tərəfdən göstərirəm. Kondisioner, televizor bu otaqdan çıxır. Stol, stul. Gördüyünüz divan qiymətə daxil evin içində qalır. Dəhlizidir. Giriş qapısını görürsünüz. Deməli, girişdən sağ tərəfdə qonaq otağımızdır. Sol tərəfdə sanitar qovşağımızdır. Belə bir geniş sanitar qovşağımız var. Aksesuarlar hamısı yerində. Mətbəx qalır, nə görürsünüz qalır, televizor, xaladelnik, bir də çarpaylarla bu şqaf çıxır. Bura yataq otağı, uşaq otağı cəldiblər. Ümumi sahə 56 kvadrat, qiymət 49 min manatdır, sənədləşmə daxil, sənədi şirkətin müqaviləsidir, onun xərci qiymətə daxildir, bir otaqdan iki otağa cəlib. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.